Hello dostlarım, videoma xoş gəldiniz. İlk dəfə istəməncə bu gün yenə bir vlog çəkirəm. Bugünkü vloqum klassik universitet gününü əhatə eləyəcək. Bir də bilirsiniz ki 9 may var sabah qabaqda. Və biz 9 maya görə oğlanlarımız bizi 8 martda sürpriz elədiyi üçün oğlanlarımızı 9 mayda onlara biz sürpriz eləyəcəyik. Surprise. Bu gün gecə oyanmışam. Yəni dərsə yubanacam böyük ehtimal. Neyim? İnanırsınız o kadar axotum çatmır ki dərsə getməyə bu may ayı boyunca. Nəsəm, indi də tez hazırlaşaq çünki dərs yubanacam. Bir yerdəyik. Bəli dostlar, oturdum stoluma, başlıyorum test makyajına. Yine klasik günümü bu nemlendirici ile başlayacağım. Neyim? Severim bu nemlendiricini dostlar. Hakikaten çok kişi nemlendiricidir. Yani ışığın çözülü sayın dostlar. Biraz pis düşmüş olabilir. Sonra bu BB kremi işledirəm. Yani böyle örtücülüğü babatdır. O kadar da wow örtücülüğü yoktur. Çünkü yani BB kremidir. Amma belə çox qəşəngdir. Dəridə şüşə kimi qalır. Ki güneş kremi vurmadım. Niye vurmadım? Çünkü bunun tərkibində 50 SPF var. Yəni SPF tərkibli bir şey vuranda üzümə güneş kremi çox tərcih eləmirəm. Yəqin ki düzəyirəm. Bilirəm. Bundan daha. Qapatıcı L'Oreal işləyəcəm. Bu arada dırnaqlarım qırılıb. Düzəltdirəcəm. Prosta vaxtım yoxdur. Vaxtım yoxdur. Əslində olan yatıram. Biraz belə vuracağım. Bu konsealerla mənim aramda toksik bir ilişki var. Ciddi mənada deyirəm. Bilmirəm sevirəmmi, bilmirəm nifrət mi edirəm. Yəni sevməyə də bilirəm. Yəni çox qəribə bir qapatıcıdır. Amma işlədirəm də. Kontur vurmayacağım, direkt keçirəm əlini. Çünki ondan heç uğraşamayacağım. Axatım satmır ona. Eslanın bu əlini işlədirəm. Çox qəşəngdir bu arada. Qalıcılığı superdir. Yəni superdir deyəndə yaxşıdır. Bitirirəm. Pigmentasyonu söz yox da yəni pigment. Məncə yaxşıdır. Highlighter olarak Revolution highlighter'ını Highlighter olarak Revolution highlighter'ını istifadə edəcəm. Qəşəngdir bence. Bu arada ışığım pisdir deyə makyajımı görməyə bilərsiniz. Çox azcana pudra çəkəcəm. Heç bura tökməyəcəm yəni. Çünki mən pudra çox sevmirəm dostlar. Yəni nə bilim pudra ilə da aramda toksik ilişki kimi bir şey var. Heç pudra ilə aramda məncə ilişki yoxdur yəni. Niyə sevmirəm? Dərim çox qurudur mənim. Və mən pudra vuranda dərim çox pütür qalır. Niyə siz bilmirəm, qəribədir. Yazıq çox az gözümün altından keçəcəm. Və son olarak tuş vuracağım. Bununla aramdakı ilişki superin superi. Tam bir xəyallarınızdakı ilişki kimidir yəni. O qədər gözəl ki, yəni illərcə bundan istifadə edirəm. Yəni mənim kipriklərim çox gözəl eləyir. İndi göstərəcəm sizə nəticəsini. Bir dəqiqə mən bunu vurum gəlim. Aynaya baxmıram. Aynaya baxın vurum gəlim göstərəcəm. Bəli dostlar, birdən baxın. Yəni süper. Yəni məncə söz deməyə ehtiyac yoxdur. Hər şey göz qabağındadır. Bəli dostlar, makyajım demək olar ki bitdi. İndi yerəm əynimi dəyişəm. Benim Max kombin. Yeni uşaqlar sadəliyi sevirəm. Tamam, bundan davam edirik. Bu arada dostlar, siz görmədən getdim aksessuarlarımı da taxdım, saçımı da düzəltdim. Və hazıram, çantamı yığıram. İndi xalatımı qoyacağım. Böyle bir şey, böyle. Sonra tabii ki de kaş dokum ve telve biletim. Yemek yemediğim için biraz şokolat yedim. Bir piyette. En azından biraz doğraması tutsun. Başıma ağladım. Etirimi vururam.
Üstdən heç nə geyinməyəcəm dostlar. Ümid edirəm ki, üşümərəm. Gəldim universitetə. Normalda dərsim terapevtikdədir. Əvvəllər biz terapevtikə normalda olmuş sənəncələrdə terapevtika işi dəyişiblər, salıblar başqa yerlərə. Sınıb universiteti fırlanırıq bir qrup, gedirik o tərəfə giririk. Vay. İkinci bir şikayətim mühafizəçilərdir dostlar. Deməli, normalda universitetə giriş tələbə bileti iləndir. Amma tələbə biletini qoyduğun səhvə universitetə girəmirsən. Çayımı aldım, gedirəm yuxarı dərs 6-cı mərtəbəyə. Deməli, nə dərsidir? Parasitologiyadan mühazirədir dostlar. Gedirəm yuxarı. Birinci kursda buradaydı. Böyle içəri belə çay falan qoymayacaqlar. Oturdum burada çay içirəm. Dostlar, dərsdən icazə aldıq. Gedirik yemək yeyək. Əlinlə. Salam. Düşdüm vloguma. Düşdü də. Dostlar, bugün ilk dəfə maçasını oynayacağım. Ürəkdir bax, amma okul münasibət belə bir şeydir. Ay, yaxşı çay dadı verir bu. Mal yaşlı çaydır Hani belə. sizə o şeylə ağır dadı gələcək. Nə qədər lezzetli, nə qədər lezzetliymiş. Nə oldu, xoşdadı? Yaxşı çaydır, elə mi? Dostlar, dostlarımızla sınadıq. Fikir verin, Nigar. Pis deyil, yəni yayda falan çox isti, pis deyil, gedər. Amma pis olaraq almarıq. Məncə alışıq olmadığımız bir daddır ona görə. Sən də İnanmayın, yəni almayın, aldırmayın. Çünki ölü balıqdır. Sən nə edirsən? Yəni sizdən xahişim, ömrünüzdə ac qalsanız və ya susuz qalsanız belə, yəni tövsiyə edirəm. Sənin fikrin. Çay. Belə şəkil çəkdə oradan. Deyirəm ki, wow dərəcədə mükəmməl deyil. Çünki yəni bu TikTokda falan çox deyir, ay məsələ, ay məsələ. Məncə yaxşı deyil, amma çox da pis də deyil. Məncə alışıq olmadığımız daddır ona görə. Yəni yaşlı çay sevirsinizsə məncə içmək olar. И максимальное удовольствие. Qoruquruq, qırsırıq. Bir-birimizə yaxın gəlməyək məncə də. Uşaqlar belə açkilər verəcəklər, biz bunu taxacağıq. Sanki virtual həyatdaymışıq kimi. Vlog çəkirəm, aslan işləmə. Sanki virtual həyatdaymışıq kimi oynayacağıq. Gedir saatını koymağa. Saatını koydu. Saatını koydu. İndi saatını taktı. Bu saatını koydu, saatını taktı. Kafası işlemiyor. Allah kafa versin. Ekran geldi. Bəli dostlar, yorucu bir günün ardından artıq evə gəldim. Həqiqətən çox yorucu oldu mənim üçün. Çox maraqlı oldu. İstərdim ki, biraz təəssüratlarımı sizlərlə bölüşüm. Və vlogu bitirəcəm yəni bu arada. Gəldim evə makyajımı təmizlədim. Çünki həqiqətən çox yorulmuşdum. Çəkməyə xoşum çatmadı. Çox maraqlıydı dostlar. Yəni həqiqətən qrup şəklində bir dost qrupunuz varsa, onlarla gedib əylənmək üçün ən yaxşı məşğuliyyətlərdən biridir. Yəni çox maraqlıydı. Yəni özünüzü virtual oyunda hiss edirsiniz. Mən bayağı bir əyləndim deyə bilərəm. Amma bir o qədər də yorucudur. Və belə evə gəldim. Böyük ehtimal heç nə eləməyəcəm. Ayağımı açdıracağım, ayağımın üstündən özümə çay dəmlədim, çay içdim. Daha sonra burada alsam vardı. Bundan yeyərəm biraz deyə düşünürəm. Sonra da bəlkə biraz kitab oxuyaram deyə düşünürəm. Bu kitabı oxuyacağam. Bu kitabı mən dünən başladım dostlar. Bilirəm çox əvvəlin kitabdır, yəni amma mən təzə başladım bu kitaba və burada çox maraqlı bir
nüansa toxunmaq istəyərdim. Yəni hətta əvvəlki videomun bəlkə də mövzusudur. Burada belə bir başlıq verib əslində, bölümün bir başlığıdır. Məqsədləri unudun və diqqətinizi sistemdə cəmləşdirin. Yəni nə deməkdir bu? Mən açığı bunu oxudum və fikrim daha da elə bir dərinləşdi bununla bağlı. Demək istəyir ki, yəni əslində bizi uğura aparan yol qarşımıza qoyduğumuz məqsəd deyil. O məqsəd yolundakı sistemdir. Yəni demək istəyir ki, məqsəd əslində insanları uğura aparmır. Hər bir insanın məqsədi ola bilər, amma uğur qazanan qazanmayan olur. Yəni məsələn bax burada belə bir cümləyə toxunur. Deyir ki, uğur qazanmış və qazanmamış insanların məqsədləri eynidirsə, bu deməkdir ki, məqsədlər qalibləri məğlublardan fərqləndirən cəhət deyil. Demək istəyir ki, uğur qazanmaq istəyirsinizsə, qarşınızda qoyduğunuz məqsədə fokuslanmayın. Sadəcə o sistemə fokuslanın. Və sistem nədir? Məqsədə nail olmaq üçün çalışma disiplini, belə bir şey götürür. Məsəl üçün, tutaq ki, bir abituriyentdən götürsək, bir abituriyentin sistemi nədir? Bir abituriyentin məqsədi, tutaq ki, həkim olmaq, müəllim olmaq, hüquqşünas olmaq. Amma onun əsas sistemi nəyə dayanacaq? Dərs oxumağa dayanacaq, düzgün yuxu rejimi, düzgün qida rejiminə dayanacaq. Və bu abituriyentin həyatındakı sistemdir. Əsl demək istəyir ki, həmin o abituriyent və ya fərqi yoxdur başqa bir insan o sistemə fokuslansa, istədiyi uğuru qazanacaq. Belə bir nümunə göstərim qısa. Tutaq ki, 5000 abituriyentin, 4-cü qrup hazırlaşan 5000 abituriyentdən hamısı 5000-in məqsədi nədir? Həkim olmaqdır, tibbə qəbul olmaqdır. Ancaq bunların içərisində sadəcə 500-ü bunun bu məqsədə nail olur. Yəni bu uğuru qazanır, amma qalan heç biri qazanmır. Yəni bu deməkdir ki, hər bir insan məqsədi eyni olur, ancaq sistemi fərqlidir. O 500-600 uğur, yəni tutaq ki, nəfərdən uğur qazananlar sistemi daha mükəmməl olub ki, məqsədlərinə nail olublar. Həyatımızdakı sistemlərə odaqlanmalıyıq. Çünki burada belə bir nüansa da toxunub ki, məqsədlər xoşbəxtliyi məhdudlaşdırır. Yəni hərəkətə keçirilməyən arzular, yəni reallaşdırmaq üçün çabalar sərf edilməyən arzular insanların xoşbəxtliyini əlindən alır. Bu çox yaxşı bir cümlədir. Yəni ona görə də məqsədə deyil, sadəcə sistemə, hərəkətinizə, disiplininə odaqlanın. Sistemə odaqlansınız, əslində birə-bir məqsədə odaqlanmaqla eynidir. Bəzi insanlar sadəcə xəyal qurur, ancaq məsələn bunu reallaşdırmaq üçün heç bir effort sərf eləmir. Yəni burada əslində buna toxunmaq istəyir. Niyə bundan danışdım bilmirəm, amma maraqlı gəldi, istədim ki, belə məsləhət verim. Ara sıra belə məsləhətlər olacaq videolarımda, əgər istəsəniz. Videonu artıq burada bitirirəm dostlar. Videoya baxdıysanız kanalıma abunə olmağı və mənə dəstək olmağı unutmayın. Bu arada məni digər hesablarımdan, Instagramdan, TikTokdan, bunlardan da takip edib dəstək olmağı unutmayın. İkisində də olduqca aktivəm. Nəysə dostlar, sağ olun, öpdüm. Bye.